Salam müəllimlər, mən indi sizdən 6-cı sinifin 10-cu mövzusu olan əl alətləri ilə silindrik formalı və konus şəkilli detalların hazırlanması mövzusu haqqında danışacağam. Deməli müəllimlər, ən kəskin dairə şəklində olan hər hansı bir silindrik detal mütləq şəkildə kvadrat detallardan əldə edilir. Çünki bütün deməli taxtalar, tirlər kvadrat şəklində olur ki, onların müəyyən o kənar hissələrini deməli törpüləməklə və yaxud da ki, kəsib götürməklə hər hansı bir dairəvi və yaxud silindir şəkilli detalları əldə etmək olur. Kiçik tirin qalınlığı və eni. Emal payı nəzərə alınmaqla gələcək məmulatın diametrindən 1-2 mm enli olmalıdır. Kiçik tirdən dəyərli detal hazırlamamışdan əvvəl mütləq onun nişanlanmış deməli belə deyim də hissələrini kəsib götürmək lazımdır. Kiçik tirin başlıqlarından diaqonalların kəsişmə mərkəzi tapılır və pərcarın köməyi ilə radiusu pəstahın diametrinin 0.5 hissəsinə bərabər olan çevrə çəkmək lazımdır. Baxın, söhbət buradan gedir. Və həmin deməli proses 6 ardıcıllıqda icra edilir ki, silindrik formalı detalın alınma ardıcıllığıdır ki, birinci taxtadan kvadrat şəkilli kiçik tirin mişarlanması, pəstahın başlıq və tərəflərinin nişanlanması, 8 üzlü forması pəstahın 16 üzlü forması, törpü ilə emal və cilalayıcı sumbatı kağızı ilə təmizləmə. Baxın, bunu necə yadda saxlayırsınız? Sadəcə son hissələrə nəzər salın. Mişarlanma, nişanlanma, 8 üzlü, 16 üzlü, törpü və cilalayıcı sumbatı kağızı ilə təmizləmə. Bu şəkildə yadda saxlaya bilərsiniz. Hər başlıqda diaqonallar aparılır. 800-lünün tərəflərini diaqonalları paralel və çevrəyə toxunan xətlər çəkməklə nişanlanır və çəkilir. Daha sonra bucaqlardan B məsafəsində resmus və karandaşla xəttkeş boyu çəkmək lazımdır. Pəstahı verstakın qapağında, pazların arasında, xüsusi tərtibatda və yaxud prizmada yerləşdirirlər. 800-lünün tərəflərini nişanlanmış xəttə qədər birinci rəndə ilə yonurlar. Rəndə ilə yonduq. Daha sonra silindrin formasına yaxınlaşmaqdan ötürü həmin deməli başlıqlarda 16 üzlülər nişanlanır, nişanlanma xətləri çəkilir və 16 üzlünün tərəfləri yonulur. Sonra eninə törpü vasitəsilə, daha sonra xırda kərtikli yiyələrlə formanı yumrulamaqla emal edilir. Silindrik səthin son emalı cilalayıcı sumbata kağızı ilə aparılır. Bu hamarlanma prosesini tezləşdirir. Bu zaman pəstahın bir ucu verstakın sıxacında bərkidilir, digər ucu cilalayıcı sumbata kağızı ilə örtülüb fırladılır. Bəzən pəstahı cilalayıcı sumbata kağızına büküb sol ələ götürüb, sağ əli ilə isə onu fırladırlar. Fırlanma oxu boyunca yeri dəyişdirilir. Detalın diametrini əvvəlcə deməli xəttkeşin üzərində ölçürük. Krompərcarla hesablayırıq. Yəni burada ölçürük talam üçün necədir? 7 sm. Deməli burada ölçdük. Daha sonra bu xəttkeşin üzərində hesablayırıq ki, bu 7 sm-miş. Bu deməli detalın diametri. Burada isə məmulatın marşrut xəritəsi öz əksini tapır. Burada bel üçün dəstək hazırlanmasının ardıcıllığıdır. Bel üçün dəstək bərk ağacın və yaxud da ki, şam ağacının otuncağından əldə edilir. Bu mövzumuz bu qədər. Bu cədvələ o qədər də ehtiyac yoxdur nəzər salmağa, amma hər ehtimala qarşı oxuyun ki, hansı ki işin yerinə yetirilmə ardıcıllığı olmalıdır birinci növbədə. Hansı ki mütləq şəkildə işi yerinə yetirən zaman en kəsiyi kvadrat olan kiçik tir seçmək, mişarlamaq, başlığın en kəsiyində diaqonalları nişanlamaq, lazımı diametrdə çevrə çəkmək, pəstahın başlığında 800-lünü nişanlamaq, 800-lünün tillərini çəkmək, pəstahı verstakda bərkidib tilləri 800-lü alınana qədər yonmaq, pəstahın başlığında 1600-lünü nişanlamaq, onun tillərini çəkmək, pəstahı verstakda bərkidib tilləri 1600-lü alınana qədər yonmaq, detalı silindrik forma alınana qədər törpü ilə yiyələmək, detalın diametrini krompərcarla xəttkeşlə hesablamaq, ehtiyac olan zaman ölçüyə lazımı qədər emal etmək. Deməli, detalın başlığında konusun diametrini və uzunluğunu nişanlamaq, rəndə ilə yonmaq, yiyə ilə detalın digər başlığını tiyənin ağzına emal etmək, məmulatı cilalayıcı sumbata kağızı ilə təmizləmək. Bu mövzumuz da bu qədərdir. Asan sadə mövzularımızdan biridir. Diqqətdən öyrənin, uğurlar hər kəsə. Bəyənib, rəy bildirib, abunə olmağı unutmayın.